Salam dostlar, bugünkü dərsdən itibarən biz artıq fayllarla işləməyi öyrənəcəyik. Faylı açmaq üçün Office düyməsini sıxırıq və açılan menüdən Открыть əmrini seçirik. Açılan pəncərədən lazımi direktoriya üzrə hərəkət edib və lazımi faylı seçib Открыть əmrini sıxırıq və yaxud da sadəcə olaraq həmin faylın üzərinə mouse-un sol düyməsini 2 dəfə klik edirik. Və gördüyünüz kimi həmin bu fayl, kurslar faylı artıq bizdə açıldı. Və hal-hazırda 2 faylımız var. Online kurs faylı və kurslar faylı. Siz həmçinin eyni anda bir neçə faylı da aça bilərsiniz. Bunun üçün Office düyməsini sıxırıq, Открыть əmrini seçirik. Hal-hazırda online kurs faylı bizdə açıqdır və biz eyni anda kurslar və tabel fayllarını açmalıyıq. Bunun üçün Ctrl düyməsi sıxılır və həmin fayllar seçilir. Daha sonra isə Открыть əmri sıxılır və gördüyünüz kimi həmin fayllar kurslar faylı və tabel faylı eyni anda açılmış olur. Faylın açılmasını biz həmçinin klaviatura vasitəsilə də həyata keçirə bilərik. Bunun üçün Ctrl-O klavişlərinin kombinasiyası sıxılır və açılan pəncərədən bizə lazım olan faylı seçib açmaq üçün Открыть əmrini seçirik. İmtina etmək üçünsə sadəcə olaraq Atmenanın üzərinə sıxırıq. Daha əvvəllər açılmış faylı açmaq üçünsə Office düyməsini sıxırıq və burada Последний документ bölməsi vardır. Bu bölmədə son açılan Excel faylları bizə əks olunacaqdır. Və gördüyünüz kimi ən son açılan tabel faylı ilk olaraq əks olunur. Excel-də həmçinin müxtəlif formatlı faylları da açmaq mümkündür. Susmaya görə faylın açılması pəncərəsində yalnız Excel faylları əks olunur. Faylın adı sahəsinin sağ tərəfində Save faylı Excel bölməsi vardır. Və susmaya görə bu bölmə daim seçilmiş olur. Başqa formatlı faylları açmaq üçünsə həmin bu açılacaq faylların tipini əks etdirən düyməni sıxırıq və oradan lazımı formatlı faylları və ya Save faylı rejimini seçirik. Save faylı rejimini seçdikdə bütün faylar əks olunacaqdır. Məsəl üçün, indi bu Save faylı seçdik, lakin işçi masada yalnız Excel faylları mövcuddur. Bunun daha anlaşıqlı olması üçün bir dənə Word faylı yaradaq, həmçinin bir dənə də Access faylı yaradaq. Və fayların tipini əks etdirən düyməni sıxırıq və yenidən burada Save faylı Excel əmrini seçirik. Və gördüyünüz kimi yalnız işçi masasında yerləşən Excel faylları bizə əks olunur. Yenidən fayların tipini əks etdirən düyməni sıxaq və Save faylı əmrini seçək. Bu əmri seçdikdə bizdə sənədin açılması pəncərəsində Excel fayları ilə yanaşı həmçinin Word və Access faylı da əks olundu. Biz həmçinin yalnız Access faylını da əks etdirmək üçün bazı danlıq Access əmrini seçirik. Və gördüyünüz kimi sənədin açılması pəncərəsində yalnız Access sənədi seçilir. Ümumiyyətlə biz Excel vasitəsilə akses verilənlər bazası və ya adi mətn redaktoru və s. kimi faylları da aça bilərik. Excel 2003, Excel 2002 və ya Excel 2000-də yaradılan faylları Excel 2007-də açarkən avtomatik olaraq Submissiveness rejimi işə düşür, yəni uyğunluq rejimi işə düşür və Excel pəncərəsinin başlıq hissəsində rejim ograniçenin funksionalisi yazısı qeyd olunur. Submissiveness rejiminin qoşulması Excel 2007-nin yeni və genişlənmiş imkanlarından istifadə edilməməsinə zəmanət verir və bununla da Excel-in daha əvvəlki versiyaları ilə işləyən istifadəçilər sənədin istənilən hissəsini redakta edə bilərlər. Onu da qeyd edim ki, Submissiveness rejimində Excel 97-2003 versiyalarında sənədi açmaq, yadda saxlamaq və redakta etmək mümkün olsa da Excel 2007-nin yeni imkanlarından istifadə etmək mümkün olmayacaqdır. İndi isə sənədin yaradılmasına baxaq. Yeni sənəd Excel proqramını işə salarkən avtomatik özü yaranır. Yeni boş sənəd və ya şablon əsasında yığılan sənəd iş prosesi zamanı yaratmaq mümkündür. Yeni sənədin yaradılması əmri adətən standart alətlər panelində əks olunur. Lakin hal-hazırda mənim standart alətlər panelimdə yalnız sənədi yadda saxlamaq üçün istifadə edilən düymə, verilmiş əmri ləğv etmək düyməsi və həmçinin ləğv etmiş əmri yenidən bərpa etmək düyməsi vardır. Standart alətlər panelinə sənədi açmaq və yaxud yeni sənəd yaratmaq əmrlərini gətirmək üçün standart alətlər panelinin sağ küncündəki standart alətlər panelinin sazlanması düyməsini sıxırıq. Və gördüyünüz kimi buradan lazımı olan əmrləri sazdat və həmçinin Открыть əmrlərini qeyd etsək, gördüyünüz kimi onların hər ikisi standart alətlər panelinə əlavə edildi. Və müvafiq olaraq Открыть düyməsini sıxdıqda sənədin açılması üçün istifadə olunan pəncərə əks olundu. Yeni sənəd yaratmaq üçünsə Открыть əmrinin üzərinə sıxırıq. Və gördüyünüz kimi artıq yeni kitab yaradıldı. Yeni sənəd yaratmaq üçün biz həmçinin klaviaturadan da istifadə edə bilərik. Bunun üçün Ctrl-N klavişlərinin kombinasiyasını sıxırıq. Və gördüyünüz kimi yeni bir sənəd yaradıldı.
Yeni sənət yaratmağın digər üsulu isə ofis düyməsi sıxılır və buradan sazdat əmri seçilir. Bu zaman kitabın yaradılması pəncərəsi açılır və buradan biz yeni boş sənədin yaradılması üçün şablonu bölməsindən pustyi poslednyi qrupunu seçirik. Və buradan novaya kniqa əmrini qeyd edib sazdat düyməsini sıxırıq və yaxud da sadəcə olaraq novaya kniqa əmrinin üzərində 2 dəfə klik edirik. Və gördüyünüz kimi yeni sənəd açıldı. Biz həmçinin şablon əsasında da sənəd yarada bilərik. Bunun üçün ofis düyməsi sıxılır, sazdat əmri seçilir və buradan şablonu bölməsindən ustanovleni şablonu əmrini seçirik. Və gördüyünüz kimi artıq əvvəlcədən bizim Excel proqramına quraşdırılmış şablonlar əks olundu. Pəncərənin sağ hissəsində isə onun ilkin görünüşü əks olunur. Və biz sadəcə olaraq bizə uyğun olan şablonu seçib sazdat əmrini seçirik və yaxud da sadəcə olaraq onun üzərinə 2 dəfə klik edirik. Və gördüyünüz kimi avtomatik olaraq həmin şablon yaradılmış oldu. Həmçinin burada ən son istifadə edilən şablonları da görmək mümkündür. Bunun üçün sazdat əmrini seçirsiniz və gördüyünüz kimi Последний использовавшийся шаблон bölməsində bizim biraz öncə açdığımız şablon artıq burada əks olunmuşdur. Əgər internetə qoşulmuşsunuzsa, o zaman Microsoft Office Online bölməsindən sizə lazım olan kateqoriyanı seçirsiniz. Gördüyünüz kimi burada çox sayda kateqoriyalar vardır. Hazır şablonlar, album şablonları, biznes üçün, həmçin grafika, diagramlar, jurnallar, kalendarlar, ümumiyyətlə, müxtəlif kateqoriyalar vardır burada. Sizə uyğun olanını seçirsiniz. Tutar ki, biz buradan albomlayı seçək. Və internetdə mövcud olan, həmin kateqoriya aid olan şablonlar gördüyünüz kimi artıq yükləndi. Və bizə uyğun olan şablonu seçirik. Onu qeyd edib Zagruzi düyməsini sıxırıq. Və gördüyünüz kimi internetdən həmin şablon artıq yükləndi. Ola bilsin ki, şablon yüklənən zaman kompüterinizə yüklənmiş Excel proqramının etibarlığının yoxlanması üçün müvafiq xəbərdarlıq pəncərəsi açılsın. Yəni, burada problem yoxdur. Bu zaman sadəcə olaraq Prodolji düyməsini sıxırsınız və yüklənmə yenidən avtomatik özü davam edəcəkdir. Bu xəbərdarlıq pəncərəsi tez-tez çıxa bilər. Onun hər dəfə açılmaması üçünsə checkboxda quş işarəsini qeyd edirsiniz və Prodolji düyməsini sıxırsınız. Beləliklə, bu dərsimizdə biz mövcud sənədi açmağı, yeni sənəd yaratmağı və həmçinin şablonlarla işləməyi öyrəndik. Sağ olun, gələn dərslərə dək.